Hörmətli izləyicilərimiz. Bu günlər isə Xırdalanın girişindən, Masazır Qrupu tərəfindən olan girişindən və mərkəzə doğru istiqamətdə olan bir binadan salamlayıram. Evimizin ümumi sahəsi 52 kvadratdır və orta mərtəbədə mənzilimiz yerləşir. 7 mərtəbəli binanın 3-cü mərtəbəsində əla bir qiymətə 87 min manat təyin olunub. Mənzilimizin kupçası var. Giriş qapısını görürsünüz. Giriş qapısından girəndə belə qəşəng böyük hol bizi qarşılayır. Qonaq otağı, mətbəx, Euro 2 stildə mənzilimizə proyekt verilib. Buradan belə keçid eləyirik yataq otağına. Yataq otağının ölçüsü çox əladır. Görürsünüz, qəşəng geniş yataq otağı var. Yataq otağından balkona keçid var. Yeri əladır, düz Xırdalanın həm girişidir, həm çıxışıdır. Probkasız ərazidir. Bakıya işə gedib gələnlər üçün ideal bir variantdır. Binanın o biri tərəfində düz piyada məsafədə məktəb yerləşir. 4000-lik uşaq üçün nəzərdə tutulub, yeni tikilib Xırdalanda. Gəlib baxa bilərsiniz. Kupça da əlimizdədir. İstənilən asan xidmət alqı-satqımızı eləyə bilərik. Bugünə bu qədər, sağ olun.